Bərdə plyonka və jalüz yenidən gündəmdədir. Bu ilin fevralında Milli Məclisin keçirilən plenar iclasında yol hərəkəti haqqında qanuna dəyişiklik müzakirəyə çıxarılmışdı. Dəyişikliyə əsasən sürücünün görünüş dairəsini məhdudlaşdırmamaq şərti ilə nəqliyyat vasitələrinin şüşələrinə örtüklərin çəkilməsi qaydasının Azərbaycan Respublikasının Nazirlər Kabineti tərəfindən müəyyən ediləcəyi təklif edilir. Bu qaydanı nəzərdə tutan layihənin 4.2-ci maddəsi Azərbaycan Respublikasının Nazirlər Kabineti tərəfindən müəyyən ediləcək sürücünün görünüş dairəsini məhdudlaşdırmamaq şərti ilə nəqliyyat vasitələrinin şüşələrinə örtüklərin çəkilməsi qaydası ilə eyni gündə qüvvəyə minir. Artıq dəyişiklik müzakirələrdən sonra səs verməyə qoyularaq ikinci oxunuşda qəbul edilib. Patrul az xəbər verir ki, bu barədə açıqlama verən yol nəqliyyat məsələləri üzrə ekspert Elməddin Muradlı illərdir müzakirə edilən məsələnin çox sadə bir həll düsturunun olduğunu deyib. Ortalıqda standartı da müəyyənləşdiriblər. Artıq qanunda da yazılıb ki, ön şüşəyə hər hansı bir formada örtük çəkmək qadağandır. Yalnız yarıya qədər o tünləşdirməyə icazə verilir. Bu icazə zavod istehsalı olan şüşələrə aiddir. Yəni ön şüşəni müdaxilə nəticəsində tünləşdirmək olmaz. Mövsümdən asılı olmayaraq arxa yan şüşələrə və arxa şüşəyə pərdə, plyonka, jalüz çəkməyə icazə verilir. Eyni zamanda tünd şüşələrdə tətbiq etmək olar. Çünki Avropada istehsal olunan bir çox avtomobillərin şüşələri Avropa İqtisadi Konvensiyasına uyğun olaraq tünddür. Nəqliyyat vasitələri zavoddan tünd şüşələrlə buraxılır. Belə avtomobillər ölkəyə gətiriləndə onların şüşələrini şəffaflaşdırmaq üçün xeyli xərc çıxır. Bu da avtomobilin qiymətində avtomatik olaraq təsir göstərir. Ekspert pərdə plyonka məsələsinin araşdırılmasına görə 2 ay müddət müəyyən edilməsinin mənası olmamasına toxunub. Görün nə vəziyyətdəyik ki, adi bir plyonka pərdə bu boyda hökuməti də, dövləti də, parlamenti də məşğul edir. Yəni ortada standart var, qanun var, qaydalar var. Qanunda hər şey yazılıb. Yenidən bunu yazmaq üçün 2 ay müddət mənə də çox qəribə gəldi ki, bu 2 ayda nə edəcəklər, nəyi araşdıracaqlar? Bugün plyonka çəkən sürücülər hamısı narahat halda gözləyir ki, görəsən standartda nə yazacaqlar? Plyonkanı sökəcəklər, yoxsa sökməyəcəklər? Azərbaycanda ötən ilə qədər avtomobilin arxa görüntü şüşəsindən savayı bütün şüşələrinə plyonka çəkmək qadağan idi. AZS-122-2004 AZS standartına və ümumiyyətlə tərəfdar çıxdığımız beynəlxalq normalara görə sürücünün görünüş dairəsindən savayı digər şüşələr nizamlanmalı deyil. Elə həmin AZS-122-2004 standartına əsasən küləyə qarşı şüşələr üçün 75%, küləyə qarşı olmayan digər şüşələr üçün 70%. Avtomobillərin arxa şüşəsinin işıq buraxma qabiliyyəti isə sürücünün salondan arxa görünüşünü təmin etmək şərti ilə normallaşdırılmır. Bakı Hüquq Şirkətinin rəhbəri Natiq Ələsgərov yeni müsavata deyib ki, qaydalara əsasən Dövlət Yol Polisi inspektoru vizual olaraq şüşələrin qara olmasını müəyyən etdikdən sonra bunu təsdiqləmək üçün avtomobili saxlayır. Birbaşa yoxlanış bu cür baş verir. İnspektor saxlayır, saxlama səbəbini deyir, sənədləri tələb edir. Taometr adlanan cihazla isə cihazın istismar kitabçası uyğun yoxlama aparır. Taymir adlanan cihaz inspektorda yoxdursa, posta və ya cərimə meydançasına getməklə bağlı göstəriş qeyri-qanunidir. Qanunda bu cür göstəriş nəzərdə tutulmuyub. Ölçmədən öncə sürücü bu cihazın uyğunluq sertifikatını və istismar kitabçasını tələb edə bilər. Sürücü əmin olmalıdır ki, bu cihaz rəsmi olaraq texniki ölçü cihazı kimi təsdiqlənib. Qaranlıq havada, yağışda və soyuqda ölçməyə qadağa mövcud deyil. Bütün qadağalar cihazın kitabçasında qeyd edilir. Əgər belə qadağalar varsa, Dövlət Yol Polisi inspektoru buna diqqət etməlidir. İnzibati Xətalar Məcəlləsinin 96-cı maddəsinə əsasən 96.1.5 nəqliyyat vasitələrində normativ tələblər pozmaqla avadanlıq quraşdırıldıqda və ya dəyişdirildikdə nəqliyyat vasitəsinin van şüşələrinə qanunla tətbiqinə icazə verilməyən örtüklər çəkildikdə nəqliyyat vasitəsi müvafiq icazə olmadan xüsusi səs və ya sayrışan işıq siqnalları ilə təchiz edildikdə bu pozuntuları yerində aradan qaldırmaq mümkün olmaz. Da sürücü idarə etmədən kənarlaşdırılır. Qara şüşələrə görə isə 342.5-ci maddəni tətbiq etmək daha doğrudur. Xarici işıq cihazları, qabaq şüşənin şüşə silgəcləri, şüşə yuanları, təkərləri, şinləri, mühərriki, yaxud konstruksiyasının digər ünsürləri nasaz olan və belə nasazlığın aradan qaldırılması mümkün olmayan nəqliyyat vasitəsinin istismarına görə 50 manat cərimə edilir. Onu da qeyd edək ki, AZS-122-2004-də sürücünün görünüş dairəsi peşəkilli müəyyən edilib. Qanunda sürücünün arxasında qalan şüşələrə jalüz asılmağa icazə var. Onu da qeyd edək ki, AZS-122-2004-də sürücünün görünüş dairəsi peşəkilli müəyyən edilib. Qanunda sürücünün arxasında qalan şüşələrə jalüz asılmağa icazə var.
qadağa yoxdur və cəriməsi mövcud deyil. Dəyişikliklərə qədər icazə verilməyən örtük qanunda plyonka və pərdə olaraq müəyyən edilmişdi. AZS 122-2004 standartına son edilmiş dəyişikliyə görə sanayi üsulu jaluzlər istifadə edilə bilər. Hüquqşünas deyir ki, ölkəmizin qoşulduğu Avropa İqtisadi Konvensiyası pərdə, plyonka və jaluz məsələlərini tənzimləyir. Gülnar Ələmdar qızı, Patrul Az.